Mərhum xalq artisti Canəli Əkbərovun qardaşı Tərlan Əkbərov onunla bağlı təəssüratlarını bölüşüb. Tərlan Əkbərov bildirib ki, xanəndə son vaxtlar özünü yaxşı hiss etməyib. Onun vəfatı ilə Azərbaycan muğam sənətinin mühtəşəm sütunlarından biri çöktü. Azərbaycan xalqı böyük sənətkarını, ailəsi isə axsaqqalını itirdi. O, muğam sənətinin cəngavər ifaçısı olub. Medianın sayəsində Canəli Əkbərov daim tamaşaçısı ilə görüşüb. Ölkə başçısı və birinci xanım daim Canəli Əkbərovu diqqətdə saxlayıb. Keçirdiyi beyin insultu ilə əlaqədar son aylar səhhəti ağırlaşmışdı. Son sözü oldu ki, Qarabağ azad oldu, çox istəyərdim Şuşaya gedim. İstəyirdi ki, səhhəti düzələndə Şuşaya getsin. Deyirdi, səsim o yaylaqlarda, İsa bulağında qalıb.